Şamaxı rayonunun inzibati ərazisində yerləşən Quşçu kəndindən 500-600 metr məsafədə Quşçu palçıq vulkanı püskürüb. Püskürmə uğultulu səslərlə müşahidə olunub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Bakı və Abşeron Yarımadasının palçıq vulkanları qrupu Dövlət Təbiət Qoruğunun əməkdaşları Şamaxı rayonunun Quşçu kəndi ərazisində püskürən vulkanla bağlı müvafiq ölçmə işləri həyata keçirib. Quşçu palçıq vulkanının bu dəfəki püskürməsinə nəzər yetirsək, görərik ki, xaric olmuş suxurlar bərk haldadır. Qeyd edək ki, digər püskürmələr zamanı suyun konsentrasiyası, deməli, xaric olmuş məhsulların tərkibində çox olduğu üçün, belə deyək, nisbətən daha hərəkətli olduğu üçün daha geniş ərazilər yayılır. Amma bu dəfə gördüyünüz kimi qalaq formasında bir ərazidə toplanaraq nisbətən hündür belə deyək, kütlə yaratmışdır. Deməli, hesablamalarımız nəticəsində fərqli-fərqli məsafələr, hündürlüklər qeydə alındı və ümumi xaric olunmuş vulkan məhsulunun sahəsi 3 hektar ərazini əhatə edir, həcmi isə 27 min kub təşkil edir. Qeyd edək ki, Quşçu palçıq vulkanı 3 qrupdan ibarət olmaqla Şamaxı ərazisinin tez-tez püskürən aktiv palçıq vulkanlarından hesab olunur.